paytaxtın ən gözəl məkanlarından olan bu əsrarəngiz binadan və bir zamanlar Bakı elitasının toplandığı yerdən Nizami Gəncəvi adına Ədəbiyyat Muzeyindən danışacağıq. 80 ildən artıqdır ki, dünyada yeganə ədəbiyyat muzeyi hesab edilən bu müqəddəs söz sarayının əsası 1860-cı ildə qoyulub. Binanın memarı Qasım bəy Hacıbaba Bəyovdur. Şəhərin mərkəzində görkəmi ilə göz oxşayan qala divarları yaxınlığında inşa edilən bir mərtəbəli kervansaray sonradan, yəni 1915-ci ildən Metropol mehmanxanası kimi fəaliyyət göstərib. Məhz 1918-ci ildə Azərbaycan öz müstəqilliyini elan etdikdən sonra mehmanxana Azərbaycan Xalq Cümhuriyyətinin nümayəndələrinin yaşayıb fəaliyyət göstərdiyi mərkəzə çevrilib. 1918-20-ci illərdə Fətəli xan Xoyskinin başçılığı altında Gəncədən Azərbaycana köçmüş, Bakıya köçmüş Azərbaycan Xalq Cümhuriyyətinin nümayəndəliyi həmin illərdə gördüyünüz bu binada muzeyin Metropol adlanan mehmanxanasında yaşamış fəaliyyətlərini öz iclasları ilə, yığıncaqları ilə davam etdirmişlər. Həmin yığıncaqlar hazırda Nizami muzeyinin böyük konferans salında təşkil olunurdu. İndiki dövrümüzdə həmin konferans salımız İstiqlaliyyət zalı adlanır. 1939-cu ildə qərarə alınıb ki, dahi Azərbaycan şairi Nizami Gəncəvinin 800 illik yubileyinə hazırlıq ərəfəsində muzeyə Nizami Gəncəvi adı verilsin. 40-cı illərin əvvəllərində qurulub tamamlansa da, Böyük Vətən müharibəsi dövrünə düşdüyünə görə muzeyin açılışı gecikir. İlk baxışdan öz memarlıq üslubu ilə diqqəti cəlb edən muzeyin tarixi də arxanda gördüyünüz heykəllər qədər qədim və maraqlıdır. Memarları Sadıq Dadaşov və Mikail Hüseynovun layihəsi çərçivəsində əsaslı təmir işləri aparıldıqdan sonra eyvanı mavi-yaşıl kaşılarla bəzədilmiş, tağlarında Azərbaycanın 6 görkəmli söz ustadının, Füzulinin, Vaqifin, Mirzə Fətəli Axundovun, Natəvanın, Cəlil Məmmədquluzadənin, Cəfər Cabbarlının möhtəşəm heykəlləri quraşdırılmış və daha 2 mərtəbə tamamlanmışdı. Muzeyin interyeri isə Lətif Kərimov tərəfindən bəzədilmişdir. Sonradan Nizami Xatirə Muzeyi Azərbaycan Ədəbiyyatı Muzeyinə çevrildi. Ekspozisiyada nümayiş olunan qədim əl yazmaları, maddi mədəniyyət nümunələri, rəsm əsərləri, xalçalar, nadir çap kitabları, məşhur xəttatların əl yazmaları, yazıçıların xatirə əşyaları, sənədli fotoşəkillər, heykəltaraşlıq nümunələri, xəritələr, tədbiqi sənət nümunələri qonaqların diqqətini cəlb edən eksponatlardandır. Bir çox muzeylərdə olduğu kimi, qədim ekspozisiyaların saxlandığı Ədəbiyyat Muzeyində də çəkilişə və telefona icazə verilmir. Muzeyə giriş şagirdlər və tələbələr üçün 2 manat, vətəndaşlarımı, yerli vətəndaşlar üçün 5 manat nəzərdə tutulub, eyni zamanda xarici vətəndaşlar üçün isə 10 manat nəzərdə tutulmuşdur və yenə də ziyarətçilərimizi muzeydə görməyə şad olaraq. Muzey Azərbaycan mədəniyyətinin güzgüsüdür. Bura gələnlər yalnız Azərbaycan mədəniyyəti ilə deyil, həmçinin görkəmli şəxsiyyətlərin yaşayıb yaratdığı dövrlərə məxsus geyimləri və əşyaları ilə tanış ola bilərlər.